Yalnız mənim ulu önderim Əbülfəz Elçi bəy dövründə Ruslar Azərbaycandan bir dəfəli çıxarıla bildilər. İlk dəfə və son dəfə. 300 ildən sonra Rusların ayağı Azərbaycan torpağından çəkildi. Çox təəssüflər ki, çox qısa müddət çəkdi. Yalnız mənim ulu öndərim Əbülfəz Elçi bəyin dövründə Ruslar Azərbaycandan bir dəfəlik çıxarıldı. 300 ildən sonra Rusların ayağı torpağımızdan çəkildi. Bu fikirləri Kanal 13 müsahibəsi zaman şair Ziya Dərviş bildirib. Çox təəssüf edirəm ki, bu çox qısa müddət çəkdi. Ruslar yenidən ölkəmizə ayaq açdı. Onlar üst tərəfli bəyanata və öz imzalarına hörmət etmədən 2025-ci ildən sonra da Azərbaycanda qalmaq istəyirlər deyə o əlavə edib. 1722-ci ildə 1-ci Pyotr Dərbəndə ilk dəfə gələndə Dərbəndin dəmir qapısından atının dırnağı keçən kimi zəlzələ qopub. O zəlzələdə ölənlərin qəbrini ziyarət eləmişəm mən Dərbənddə. Vahiməli bir yerdir. Vahiməyə düşən Pyotr qayıdıb qaçır. Yenidən 1723-cü ildə gəlir və həmən qapını keçir. O gündən bugünə qədər yalnız mənim ulu öndərim Əbülfəz Elçi bəy dövründə Ruslar Azərbaycandan bir dəfəli çıxarıla bildilər. İlk dəfə və son dəfə. 300 ildən sonra Rusların ayağı Azərbaycan torpağından çəkildi. Çox təəssüflər ki, çox qısa müddət çəkdi. Və yenidən Ruslar ayağı açdılar bizim ölkəmizə. Bu gündə üç tərəfli bəyanata hörmət etmədən, öz imzalarına hörmət etmədən, hələ 25-ci ildən sonra yenidən orada qalmağa qərar veriblər. Və mənə əminəm ki, buna nail olmayacaqlar. Həm xalqımız, həm dövlətimiz. Bunun üçün əlindən gələn edəcək. Və o cümlədən qardaş Türkiyənin böyük oğlu Erdoğan bəyin, Erdoğan abinin çəyi nəticəsində mənə əminəm ki, 25-ci ilə qədər Ruslar Azərbaycanı bir yolluq tərk edəcəklər. Və bundan sonra Azərbaycana sülh və əminəmanlıq gələcək. Mən o günü görə bilərəm də, bilmərəm də. Lakin sizin kimi gənclərin o günü görəcəyinə mən ürəyim qədər əminəm.